Şəhid kapitan Ruslan Qəhrəmanov son mesajında "Şəhid olsam ağlamayın, vətən sağ olsun" sözlərini yazıb. "Şəhid olsam kişi olun, ağlamayın, fəxirlə vətən sağ olsun deyin. Mən hər şeyə tam hazıram, bunu bil. Mən şəhid olsam, arxadan kişə vəzmə oğlum gəlir. Gözüm arxada qalmayacaq. Nə həyəcanla gözləyirəm gecənin o qaranlığında Kəlbəcərə girməyi. Allah rəhmət eləsin, vətən sağ olsun."